İdarə etmədən çıxan maşın maneəyə çırpıldı. Sürücü hadisə yerində keçindi. Hadisə təhlükəsizlik kamerasına düşdü. Hadisə akşam saat 19:05 radələrində Sabunçu rayon Birgək qəsəbəsi arasında qeyd alınıb. Belə ki, paytaxt sakini Quliyevin idarə etdiyi Hyundai markalı avtomobil idarə etmədən çıxıb və maneəyə çırpılıb. Nəticədə sürücü hadisə yerində keçinib, faktla bağlı araşdırma aparılır.